Moskvada Rusiya energetik həftəsi beynəlxalq forumu açılıb. Forumda Azərbaycanın energetika naziri Pərviz Şahbazov iştirak edib. Yanacaq energetika kompleksinin səmərəli tənzimlənməsi ümumi yanaşma və ölkələrin fərqi mövzusunda təşkil olunan sessiyada çıxış edən Pərviz Şahbazov Azərbaycanın son illər dinamik inkişaf etdiyini 15 il ərzində ölkə iqtisadiyyatının 3,5 dəfədən çox artdığını bildirib. Ölkə iqtisadiyyatına 250 milyard dollardan çox sərmayə qoyulub. Bunların yarısı birbaşa xarici investisiyalardır. 95 milyard dollar neft-qaz sahəsindən sərmayə yatırılıb. Ölkədə bərpa olunan enerji mənbələrindən danışan nazir qeyd edib ki, 2030-cu ilədək Azərbaycanda bərpa olunan mənbələrin ümumi həcmi 30%-ə çatacaq. Bundan ötürü güclü potensial mövcuddur. Biz təşviq etmə mexanizmlərinə cavab verən ciddi qanunvericilik bazası yaratmaq istəyirik. Bərpa olunan mənbələr hesabına generasiya etməyi nəzərdə tutduğumuz zəruri elektrik enerjisini qəbul etməyə imkan olması üçün ötürmə xətlərinin optimallaşdırılması üzrə iş aparırıq deyə Pərviz Şahbazov bildirib. O görüş iştirakçılarını yeni layihələrin birgə icrası üçün Azərbaycana dəvət edib. Qeyd edək ki, energetika həftəsi Moskvada oktyabrın 3-dən 6-sına dək keçirilir. Bu iki forumda energetika sahəsindən 10 mindən çox nümayəndə iştirak edir. Aygün Həsənova, Fərid Abdullayev, Əfqan Polatlı, Azərtac Moskva.